Litvalı jurnalist Richard Lapaitis Xocalı hadisələrinin canlı şahidi, birinci Qarabağ müharibəsi həqiqətlərini dünyaya çatdıran hərbi müxbirdir. Ona qarşı erməni diasporları tərəfindən təzyiq göstərilsə də, jurnalist susmamaqda qərarlıdır. Qarabağ mövzusuna həssas yanaşan Richard Ağdamla bağlı xatirələrini Facebook hesabında paylaşıb. Həmişə Ağdamın dağıntılarını görəndə fikirləşirdim ki, görəsən Allahverdi Bağırovun qəbri, oradakı digər qardaş və bacıların, ermənilərin vəhşicəsini öldürdüyü insanların məzarı nə vəziyyətdədir? İyulda işğaldan biraz əvvəl Ağdamı tərk etdim. Qəbristanlıq qalmışdı və çox böyük idi. Ucu bucağı görünmürdü, çünki qurbanlar çox idi. Orada yüzlərlə insan dəfn edildi. Onların arasında çox sayda Xocalı sakini vardı. Erməni quldurları onların cənazələrini təhqir edirdilər. Sonuncu dəfə Allahverdi Bağırovun məzarı başında dua etdim və vidalaşdım. O, Azərbaycanın milli qəhrəmanı idi. Elə mənim üçün də. Ağdam şəhərində anadan olub. 7 qızı olan böyük ailənin 8-ci oğlan uşağı idi. Ona görə də valideynlərinin qərarı ilə adını Allahverdi qoymuşdular. Bakıdakı dəhşətli yanvar hadisələrindən sonra o könüllü dəstə yaradaraq erməni quldur dəstələrinə qarşı mübarizə aparıb. İyunun 12-sində bir sıra döyüşlərdə iştirak edib. O vaxt Qarabağda olan səfərin vaxt bu hadisələrə təsadüf edib. Allahverdi, keçmiş idmançı, Ağdam futbol klubunun məşqçisi idi. Uşaqlar onu sevirdilər. Lakin o ölkə tarixinin ən çətin dövründə müharibəyə yollandı. Allahverdi Bağırov Azərbaycan müstəqilliyini elan edəndən sonra Ağdam şəhərində ilk dəfə dövlət bayrağını qaldırıb. Erməni quldurları Allahverdinin sağlığında Ağdamı almayacaqlarını bilirdilər. O çox sayda Xocalı sakininin həyatını xilas edib. Qəbristanlıqda ermənilərin belə vandal hərəkətləri ürəyimi ağrıdır. Bəli, Richard Lapaitis Azərbaycan xalqının başına gələn faciələri lentə alaraq həmin dəhşəti onlarla birgə yaşayıb və xatirəsinə həkk edib. Azərbaycana, Qarabağa bağlı olan Litvalı jurnalist böyük zəfərə də ürəkdən sevinib. Günay Namazova, Turan Ədalət, Bakı TV.